nə qəribədir. İllərlə bağrında düşmən səngərləri qurulan, yalnız partlayış, atəş səsləri eşidə bildiyimiz yerdən indi bambaşqa sədalar gəlir. Bayram bayrama qarışıb Füzulidə. İnsanlar bayraqlarla bəzədikləri eyvanlarından boylanıb, qonşuları ilə söhbətləşir. Hər kəs öz asudə vaxtını fərqli keçirir. Qayıdışı ən gözəl ifadə edən isə sakinlərin üzündəki təbəssümdür. Hər gün çıxıram, balkondan baxıram, köhnə evlərimizin yerini görürəm. Görkür, evlərimizi görürəm. Ancaq indi onlar hamısı xarabalıqda, uçur dağılıb, yerində də belə gözəl binalar tikilib. Azərbaycanlılar üçün Qarabağ sadəcə arzulara ana yox, həm də qürur yeri, milli dəyər, süfrədəki ruzidir. Evlərində qonaq olduğumuz Hüseynovlar ailəsinin mətbəxində daha çox Qarabağ yeməkləri üstünü təşkil edir. Elə evin xanımı Arzu xanım da öz dilindən desək Qarabağ kətəs pişirir. Hər vaxtınız xeyir, xoş gördük. Xoş gördük. Nə hazırlayırsınız burada? Kətə pişirir, Qarabağ kətəsi. Həyətimizdən göy yığmışıq, burada qaynatamcının həyətindən bir də nar yığmışıq, Qarabağ kətəsi pişiririk. Mətbəxtə kətələr bişərkən biz ailə başçısıyla həm söhbət olduq. Hissləri sözlərə sığmır, çünki 30 il yurdundan ayrı məcburi köçkün həyatı yaşayıb. Bu sevinci bizə yaşadanlara qurban olur. Bir otaqdan birdən-birə 4 otağa gəlmişik. Hər bir şəraitimiz var. Mən əl arabası ilə hara istəyirəm, gedirəm. Hər şey gözəl. Hər şey gözəldir. Mənə əsas odur ki, bura gələn günü, bura gələn günü kalyaskadan yıxılıb torpaq yemişəm. Qaynayan həyat, oynayan uşaqlar fonunda bizə ən çox təsir edən Füzuli sakinlərinin bu yurda necə qovuşduqlarını unutmamalarıdır. Tatlarımız, avarlarımız, ləzgilərimiz, ruslarımız, Albert Agaronov kimi oğlanımız, qəhrəmanımız bu torpaqda şəhid olub, yaralanıblar, qazi olublar. Bu torpaq bütün Azərbaycanındır. Bu torpaqda bizim Kərbəlayımız, Məşədimiz, Həzimizdir. Fidan Şakir qızı, Pərviz İmranoğlu, Elgün Qəmbərov, Seymur Novruzov, ASTV Xəbər.